Qanunsuz miqrasiyaya qarşı keçirilmiş tədbirlər zamanı 143 əcnəbi saxlanılıb. Dövlət Miqrasiya Xidməti tərəfindən verilən məlumata görə onlardan beşi Dövlət Təhlükəsizlik Xidməti ilə birgə keçirilmiş tədbirlər zamanı aşkarlanıb. Saxlanılmış 8 nəfərin gəlişinin bəyan edilmiş məqsədinə uyğun olmayan fəaliyyətlə məşğul olması, 6 nəfərin qanunsuz əmək fəaliyyətinə cəlb edildiyi, 1 nəfərin qeydiyyat ünvanı üzrə yaşamadığı, digər 128 nəfərin isə ölkə ərazisində qanunsuz yaşadaqları müəyyən edilib. Miqrasiya qanunvericiliyini pozan 129 nəfər barəsində inzibati qərarlar qəbul lib digər əcnəbilərin Azərbaycan höududlarından kənara çıxarılması istiqamətində tədbirlər görülür.